1828-ci il fevralın 10-da bağlanan Türkmənçay müqaviləsinə əsasən Azərbaycan ərazisi iki hissəyə bölünüb. 1840-cı il islahatından sonra Şimali Azərbaycanın 7000 kvadrat kilometrlik ərazisi Dağıstan vilayətinə birləşdirilib. 9000 kvadrat kilometrlik ərazisi isə Ermənistana verilib. Borçalı, Qarayazı və Zəngəzur kimi bölgələrimiz Ermənistan və Gürcüstana birləşdirilib. 1992-ci ildən başlayaraq Dağlıq Qarabağ və Qarabağ ətrafı rayonlarımız işğal olunub. Bütöv Azərbaycana gedən yol bizdən, Günaz TV-dən başlayır. Hər vaxtınız xeyir, əziz seyircilər. Güney Azərbaycan televiziyasının həftə sonu proqramında biz dünyada, bölgədə, o cümlədən Güney Azərbaycanda baş verən önəmli hadisələri analiz edirik. Bu həftə bölgədə çox önəmli hadisələr baş verib. Bu məsələləri müzakirə etmək məqsədilə biz studiyamıza politoloq Ələstin Orucunu dəvət etmişik. Xoş gəlmişsiniz Ələstin bəy. Xoş gəlmişsiniz olsun. Ələstin bəy, mən bu yaxınlarda sizin bir yazınızı oxudum Suriya ilə bağlı ki, Suriyada artıq Yəni, vəziyyət o həddə gəlib ki, məsələlər həll olunmaq üzrədir və bu diktator indiki hakim Suriyada getmək məcburiyyətindədir. Elə hadisələr də sanki o istiqamətdə inkişaf edir. Küçə yürüşlərin sayı artır, bu rejim insanları daha çox qətlə yetirməyə başlayır. Hadisələrin gələcək inkişafını necə proqnozlaşdırırsınız Suriyada? Demək, birinci onu qeyd edeyim ki, həmin bu Ərəb inqilabları adlanan zəncirdə Suriya, mən deyərdim, ən mürəkkəbidir. Və bu mürəkkəbliyin səbəbi heç də Suriyadakı rejimin gücümü deyək, ya onun oturaqlığımı deyək, bununla bağlı deyil. Burada daha çox geosiyasi amillərin təsiri var. Bildiyiniz kimi, Bəşər Əl-Əsəd rejimi əslində Ərəb ölkələri içərisində bəlkə Bin Əlinin rejimindən sonra ən marionet rejimdir. Binəli düzdə öz ailəsinin içindən idarə olunurdu, xanımı tərəfindən. Bəşər Əl-Əsəd isə ciddi intellektual problemləri, təhsil problemləri, mən indi dünya mətbuatına istinadən deyirəm, hətta müəyyən mənəviyyat problemləri, o heç bunların hamısında var. Olan bir oyuncaq liderdir, hansını ki, əslində generalitet idarə edir. Və bu generalitetin də son, deyək ki, 40 ildə bir siyasi komanda olaraq törətdiyi cinayətlərin miqyası o qədər böyükdür ki, onlar əlbəttə belə asanlıqla hakimiyyətdən getməyi düşünmürlər və hətta onlar istəsələr də belə müəyyən bölgəsəl məqamlar var ki, buna yol vermir. Bu məqamlar içərisində birincisi və əsası İrandır. Mən bu barədə bir qədər sonra daha geniş danışacağım, ehtiyac olarsa. İkinci məqam İsrailin təhlükəsizliyi ilə bağlı məqamdır. Üçüncü məqam Suriyanın Türkiyənin həmsərhəd olması ilə əlaqədardır. Dördüncü məqam Suriyanın Livan siyasətinə təsiri məsələsidir. Beşinci məqam Suriyanın Ərəb ölkələri arasında özəl bir demək, statusa malik olmasıdır, yəni siyasi baxımdan. Özəl status elə buradaca qeyd edeyim ki, ondan ibarətdir ki, bugün Suriyada deməli, sünni çoxluq üzərində şiə azlığın hakimiyyəti mövcuddur. Yəni, bütün bu amilləri nəzərdən keçirdikdə, bu bilavasitə deyək ki, yaxın şərq bölgəsində olan amilləri bir qədər gələk şimala Rusiya amili. Bilirsiniz, Liviyada məsəl üçün Qəddafi rejiminə qarşı sanksiyalar tətbiq olunanda baxmayaraq ki, Rusiya həmin o Liviya qiyamının, üsyanının, inqilabının deyək ərəfəsində bircə həftə əvvəl 10 milyard dollarlıq qaz müqaviləsi imzalamışdısa, BMT-də çox asanlıqla bu mövqeyi əldən verdi. Amma səbəb nə idi? Səbəb Liviyanın Rusiyadan uzaqlığı idi. Və diqqət yetirin, Liviya olsun,
Tunis olsun, müəyyən mənədə Misir xaric, bütün o dövlətlərdə qonşu dövlətlər tərəfindən təsir edən amillərin demək olar ki, ciddi təsiri yox idi. Ona görə də orada bu proseslər bir qədər asanlıqla baş verdi. Amma Suriya artıq Rusiyanın sərhədlərinə yaxınlaşır. Geosiyasi sərhədlərinə, əlbəttə. Yəni, Rusiya özünü bir geosiyasi oyuncu kimi Türkiyənin müttəfiqi görür. Əsəd rejimin müttəfiqi kimi də dəyərləndirilə bilər. Bilirsiniz, o rejimin artıq yox. Artıq yox. Bəli, o rejim keçdi. Rusiyada bugün çox pragmatik siyasət aparılır. Onda, Ərəstimə, belə ola bilərmi ki, məsələn, Liviyada bənzər məsələ Birləşmiş Millətlər Təşkilatına qalxarsa, Rusiyada yenə də qərbin yanında olacaq, Suriyaya qarşı daşansa bir sərt qərar çıxarsa? Şübhəsiz. Yəni, bilirsiniz ki, bir qərar artıq oldu. Bəli, bəli. Və Rusiya o qərarın əleyhinə səs verdi, onu tənqid elədi, amma veto hüququndan istifadə eləmədi. Demək ki, hadisələr ona doğru inkişaf edir. Bəli, əlbəttə, hadisələr ona doğru inkişaf edir. Çünki Rusiyanın bugün özəl maraqları var. Özəl maraqlar Prezident Medvedevin modernizasiya konsepsiyasında öz əksini tapıb. Rusiya bugün geosiyasi maraqlarını hansısa coğrafi məkanlarda axtarmır. Rusiya bugün maraqlarını öz daxili inkişafında axtarır. Yox, bu baş verməyəcəksə, onda Rusiyada baş verən proseslər gəlib Misirə çıxacaqdır, Misir modelinə çıxacaq, bu istisna olunmur, çünki çox oxşar modellərdir və yaxud da ki, elə digər ərəb ölkələrində. Buna görə də bu amilin də təsirini nəzərə alanda və təbii ki, İranın nüvə proqramı məsələsi, hansında ki, bugün Qərb, deyək ki, müəyyən dialoq imkanlarını hələ tükənmiş hesab eləmir. Amma Qərb çox gözəl başa düşür ki, deyək ki, Suriya rejiminə qarşı hərbi əməliyyatlar başlansa, İranın bu əməliyyatlardan ola bilsin birbaşa deyil, amma dolayısıyla iştirak eləməyəcəyinə təminat yoxdur. Elə İranla bağlı çox maraqlı bir situasiya da yaranıb ki, siz o məsələyə toxundunuz. Yəni, rəsmi Tehran siyasətində ikiyüzlülük özünü bir üzə verir. Liviyada bu məsələlər ortaya qalxdıqda, Liviyada deyil, üzr istəyirəm, Misirdə, Tunisdə məsələlər ortaya qalxdıqda İran prezidentinin belə bir açıqlaması olunmuşdu ki, biz xalqların bu istəklərini dəstəkləyirik, bu dəyişikliyi dəstəkləyirik. Amma elə ki, bu dəyişiklik dalğası Suriyaya çatdı, İran hakimiyyəti susdu. Bəllidir, yəni nəyə görə susdu? Siz dediyiniz kimi Şia azlığı orada... Təbii. Və bilavasitə Tehrandan idarə olunan şey azlığı. Bəli, özdə həmin o azlıq üzərindən də bu Hezbollah, Hamas kimi təşkilatlar silah daşıdı. Yəni, Suriyada dəyişiklik olarsa, heç kim zəmanət verə bilməz, İran bu işini davam etdirə biləcək. Yəni, Suriya elə bir geosiyasi düyündür ki, bu düyün açıldığı halda, demək, Hamas, Hezbollah avtomatik əlini tapacaq. İtmiş olur amil kimi. Təbii bir anda deyil. Yəni, İranın çıxış imkanı da olmayacaq o qrupları artıq. Bəli, ona görə İran bu məsələdə siz deyən kimi fərqli bir mövqə sərgiləyir. Ümumiyyətlə, İranın prezidentinin Misirdə və yaxud deyək ki, Liviyada başqa yerdə xalqın azadlıq tələblərinlə bağlı bəyanatı verməsi bir qədər qeyri-təvazökar səslənir. Yaxşı olardı ki, elə birinci öz xalqlarına o azadlığı versinlər. İranda olan çox siyasi bəlkə də haqlardan danışmıram. Mən ilə milli azlıqların mədəni, milli etnik haqlarını versinlər, ondan sonra başqalarını ağlı öyrətsinlər. İndi Suriyadakı belə hadisələr çox belə insanlar qətlə yetirirlər, qətliyamların sayı çoxalır. Mənə ilə gəlir ki, yəni, bir rəzidə proses inkişaf etsə, Suriyada dəyişiklər, yəni bir zərurətə çevirsə, İran bu dəyişiklərdən qaçanmayacaq artıq. Bilirsiniz, bu təhlükə də var. Və məhz bu səbəbdəndir ki, əgər siz diqqət yetirirsinizsə, ən bu inqilablar zəncirində ən sərt qəddarlıqda Suriyada nümayiş olunur. Bəli, bəli. Məsələn, yayılmış video görüntülərdən görünür ki, bunlar açıq-aşkar insanları qətlə yetirirlər. Atəş hara atılır? Başına. Snayperlər başından vurur ki, insanlar qətlə yetirəsin. Və sonra onların o gizli təlimatı gözə çıxdı. Bir gündə 20-dən artıq adam öldürülməsin və s. Yeri gəlmişdən məlumatınız varsa, bugün artıq 62 adam öldürülür. Bir gün ərzində. Bir gün ərzində.
və artıq qətlə yetirilənlərin sayı 500-600 arasındadır. Bu sərtliyi mənə elə gəlir ki, nümayiş etdirən əslində Suriya marionet rejiminin arxasında duran İrandır. İran bundan mesaj verir. Birinci, Suriya xalqına mesaj verir ki, o bu rejimi axıra qədər qoruyacaq. İkinci, öz xalqına mesaj verir ki, sizi belə qıra bilərəm. Bəli, sizi bundan da amansızcasına qıra bilərəm. Üçüncü, dünya mesaj verir ki, mən Suriyanı əldən verməyəcəm. Amma bilirsiniz, hər bir dövlətin müqəddəratı ilk növbədə onun içində həll olunur. Əsəd rejimi artıq tükənibdir. Baxın, 40 ildir atalı oğullu bunlar fövqələdə vəziyyət şəraitində dövlət idarə edirlər. Axı, bugün təsəvvür edirsiniz, texnologiyalar əsridir, bugün nə bilim, internet əsridir, bugün innovasiyalar əsridir və bunlar da orta əsrlər təfəkkürünlə çalışırlar ölkəni idarə eləsinlər. Və Suriyada ərəb dünyasının bir hissəsidir. Sözünüzə qüvvət, 82-ci ildə ki, atası qətliam törətmişdi Suriyada, minlərlə insan əlaqə. O zaman dünya bu haqdanca eşidə bilər. Amma indi acizə mobil telefonla çəkib onu internetə ötür və bütün dünya görür ki... 3 dəqiqədən sonra bu görüntülər internetdə olur. Halbuki bir xarici müxbir Suriyaya buraxılmayıb. Amma bütün görüntüləri biz izləyə bilirik. Bəli. Yəni, fərqi görmürlər amma onlar. Bundan qaçmaq mümkün deyil, bu reallıqdır. Və burada ərəb dünyasının bir yanaşması da var, bunu da nəzərdən qaçırmayaq. Bilirsiniz, ərəb dünyası bütün bu inqilabi proseslərə, əlbəttə ki, mən bu ərəb dünyasını düşünən beyinləri nəzərdə tuturam, onlar buna ərəb xalqının və yaxud ərəb xalqlarının deyək, inkişaf şansı kimi baxırlar. Çünki bütün bu avtoritar ailə rejimləri, bütün bu kriminal rejimlər, bunlar 10 illiklərdir bu xalqların inkişafının qarşısını alır. Və Əsəd rejimi də bu rejimlərdən biridir və onların bəlkə də ən çirkini, ən eybəcəridir. Ən az ona görə ki, o ərəb dünyasının şərti olaraq deyirəm əlbəttə bunu, əbədi düşməni olan İran tərəfindən idarə olunur. Ərəblər, ərəb psixologiyasında belə bir element var. Ərəblər qapısını döyməmiş evinə girəni sevmirlər. Bunu heç kim sevmir, amma ərəblərdə bu xüsusi bir təhqir kimi qəbul olunur. Yəni, bu siyasətə də sirayət eləyibdir. Siyasətdə də ərəblər İranın, Türkiyənin ərəb dünyasına müdaxiləsini çox qısqanclıqla qarşılayırlar və bəzən aqressivliklə qarşılayırlar. Ona görə mən hesab edirəm ki, sizin sualın əvvəlinə qayıdaq ki, mən yazmışdım ki, onun perspektivi yoxdur. Bəli, onun perspektivi yoxdur. Bu çəkə bilər bir ay, 5 gün, 10 gün və sonda həmin generalitet ki, bugün Bəşər Əsədi marionet kimi idarə edir və onun əlinlə bu cinayətləri törədir, onu qurban verərək özünü xilas eləməyə çalışacaq. Misirdə gördüyümüz kimi. Eyni ilə. Amma Misirdən fərqli olaraq burada cinayətə ordu bulaşıbdır. Bəli, orada ordu insanlara güllə atmadı. Misirdə qətiyyən. Orada elə ilk gündən bildirdi ki, o artıq açmayacaqdır. Bilirsiniz, burada bir məqam da var. Da. Misir ordusunun zabitləri əsasən sivil dünyada təhsil almış. Amerikada da Amerikada, Böyük Britaniyada. Suriyanın ordusunun zabitləri İranda təhsil alıb. Çox maraqlı fərqdir, bəli. Yəni, və üzr istəyirəm, İranın Müdafiə Nazirliyi şəbəkəsinin təsir altında deyil, İnqilab Keşikçiləri Korpusunun təsir altındadır. Yəni, əslində, dünya tərəfindən terrorçu kimi tanınan bir təşkilatın himayəsindədir. Çox yerində göstərilən qeydə, həqiqətən də, yəni, Misirdə qətliam görmədi, ona görə ki, həmin o hərbi generalitet qərblə sıx bağlı idi, qərbdə müəyyən təlimlərdə işləyəcək, amma Suriyada tamamilə fərqli bir situasiyanı biz görürük. İcazənizlə, bir haşiyədə çıxım. Bilirsiniz, burada deyək ki, tamaşaçılar məni Liviyanı unutmaqda suçlaya bilər, amma Liviyada situasiya fərqlidir. Liviyada hakimiyyətə qarşı olan müxalifət bugün artıq silahlı müxalifətdir. Orada artıq vətəndaş müharibəsi gedir. Bəli. Suriyada yəni, silahsız insanları qətlə yetirilir. Müharibənin də öz qaydaları var. Də, müharibədə sadə bir formul var. Əlinə silah almış adam düşməndir və düşmən məhv edilməlidir. Bəli. Hər iki tərəf bu prinsip üzrə rəftar eləyir. Ərəstin bəy, siz İran nüvə proqramına toxundunuz.
Yəni Qərb çox çalışır ki, bu məsələni danışıqlar yolu ilə həll etsin, amma bu mümkün olmur bu ana qədər. Belə bir vəziyyət yarana bilərmi ki, Suriyadan sonra təlatümlər İrana da keçsə, elə İranda bu insanların tələbləri zəmində Qərb öz istəyinə nail olsun. Yəni o sivil bir cəmiyyət qurulsun, sivil bir hakimiyyət qurulsun, avtomatik də nüvə məsələsi də ortadan qaldırılsın. Bilirsiniz, Elxan bəy, mən desəydim ki, Qərb öz istəyinə nail olsun, buradan başlasam, etiraf eləmiş olardım ki, bütün bu inqilabların arxasında Qərb durur. Amma bu doğrudan belə deyil. Bəli. Mən burada nə Qərbin vəkili kimi çıxış eləmək istəmirəm. Əslində, daxili potensialdan ilə gəlir. Bəli, bu həmin bu inqilabların bir səbəbkarı var. Bu da 10 illiklər boyu həmin bu ölkələri idarə eləmiş, dırnaq arasında idarə eləmiş, kriminal korrupsiyoner, mənəvi cəhətdən aşınmış, pozulmuş ailələrdir. Pozğun ailələrdir, üzr istəyirəm, bunun Azərbaycan dilində öz adı var. Bəli. Səbəbkar bunlardır. Qərb heç bir potensialından 1 milyon insanı çıxara bilməzdi Misirdə meydana. Bu, heç, artıq insanların daxilindən gələn bir şey. Belə baxanda üzr istəyirəm, ilk məqam heç Qərbin o qədər maraqı da yoxuydu. Hüsnü Mübarək Qərbin bütün dediklərini ata keçirirdi, xarici siyasətdə təhlükəsizlik məsələləri. Baxın, İsrail son məqama qədər çalışdı ki, Hüsnü Mübarəki qorusun. Olmazsa yerinə Ömər Süleymanı versin. Bəli. Amma bu da alınmadı. Baxın, müxalifət getdi Misirdə, hakimiyyətlə danışıq apardı. Dedi ki, payızda seçkilərə razıdır və Ömər Süleymanın da vice prezident olmasına razıdır və aksiyaları dayandırır. Səhərisi nə baş verdi? Daha çox insan töküldü meydana. Dedi ki, yox, nə danışıqlar? Bitib bu məsələ. Qərb idimi bu? Xeyr, Qərb Obamanın dilindən, xatırladıram sizə, həmin o danışıqların nəticəsini alqışlamışdı. Yəni, eyni ilə də Suriyada. İran, mən sizi əmin edirəm ki, İranda bu proseslər Suriyada başa çatmamış başlayacaqdır. Mən əstəğfurullah peyğəmbərliyi eləmək istəmirəm. Bu hesabla biz gələn ay və iyun ayında İranda hansı hadisələrin inkişafını görə bilərik? Mən istisna eləmirəm. Niyə görə istisna eləmirəm? Bütün bu dövlətlər içində İran intellektual cəhətdən ən inkişaf eləmişidir. Bəli. Bunun səbəbləri var. Bunun səbəbləri, deyək ki, o daimi mövcud olmuş dövlətçilik ənənəsidir. Bunun səbəbləri İranda yüksək təhsil, çox millətlilikdir. Bunun səbəbləri İranın İslam inqilabından sonra beynəlxalq təcrid vəziyyətinə düşməsidir. Bu təxminən burada Sovet İttifaqından bir paralel aparmaq olar. Lenin niyə təhsili önə çəkirdi? Çünki Sovet İttifaqını quranda olar, sosialist Rusiyasını quranda beynəlxalq təcrid vəziyyətinə düşdülər. Axınacan Rusiyanın ziyalıları harada oxuyurdu? Fransada oxuyurdu, Hollandiyada oxuyurdu, Almaniyada oxuyurdu, İngiltərədə oxuyurdu. Məcbur oldu daxili potensialını inkişaf elətdirsin. Və o potensial gəldi birinci dalğa 60-cı illərdə, ikinci dalğa 80-ci illərin sonu 90-cı illərdə Sovet hökumətini dağıtdı. Eyni prosesi İran keçir. İran yetişdirdi həmin o ziyalıları, intellektualları, çünki ayrı seçimi yox idi. Bəli, ölkədə inkişaf eləməli, sənaye inkişaf eləməli idi. Və İran dünyanın ən gənc əhalisidir. Bilirsiniz bunu yəqin. Bəli, bəli. Bu ölkənin əhalisinin 3-də 2-si 35 yaşdan aşağıdır. Gənc də hər zaman dəyişikliklər istəyir. Ən azı həyatının qalan hissəsini mollalarla bağlamaq istəmir. Siz molla əsri deyil. Sözünüzə qüvvət, əgər dünya qloballaşırsa, hər internet klubda, Tehranda, Təbrizdə, Ərdəbildə insanlar dünyadakı həyatın necə olduğunu görürlərsə, onlar da o həyatı yaşamaq istəyirlər. Və bir də burada bir məqam var. Bütün bu rejimlərin, məsələn, tutalım ki, Liviyada deyirlər ki, insanlar yaxşı yaşayırdı. Bəli, əgər 8 milyon əhalisi olan ölkənin 2 milyon xarici işçisi var idisə, deməli, orada işsizlik problemi faktiki olaraq yox idi və həqiqətən insanlar digər ərəb ölkələrlə müqayisədə sosial baxımdan təminatlı yaşayırlar. Bəs nə idi problem? Mən burada bir Azərbaycanın tanınmış bir vətəndaş cəmiyyəti xadimi, dostum İlqar İbrahimoğludan misal gətirəcəm. Çünki o söz onun sözüdür, mən onu özümə çıxmaq istəmirəm. İlqar bəy deyir ki, bu rejimlər insan ləyaqətini alçaldır. Bu insanların davası ləyaqət davasıdır. Bu qarın davası deyil, geyim davası deyil.
Bu yaxşı həyat davası deyil, bu ləyaqət davasıdır. Mən tamamilə razıyam bu qiymətləndirməklə. Təsəvvür eləyin ki, 21-ci əsr səviyyəsində intellekti olan, təhsili olan, düşüncəsi, təfəkkürü olan insanlar İranda hansısa orta əsr təfəkkürlü bir qrupun əlində girinc qalıb. Nə etməlidir? Canını qurtarmalıdır ondan. Bəli. Suriyada, Misirdə eyni şeydir. İlqar İbrahimovun fikirlərinlə mən də tanışam, amma sadəcə məndə bir qədər müəyyən suallar yanır ki, İlqar bəy tək ərəb dünyasında baş verən hadisələrə belə reaksiya verirkən nədənsə İrandakı hadisələrə bir qədər seyirci mövqeydən yanaşır. Bilirsiniz, açığını danışaq. Mən bilmirəm, mən İlqar bəyin əvəzindən cavab vermək istəməzdim bu suala, amma təbii ki, öz mülahizələrimi də deyə bilərəm. Amma Azərbaycanda dini camiyə əsasən bilirsiniz ki, Şiyə məzhəbindəndir. Və bu inanclı kəsimdə də etiraf eləmək lazımdır ki, İrana ən azı bir tolerantlıq var. Deməzdim ki, sevgi var. Sevgi cüzi bir hissəsindədir və bu sevginin çox konkret səbəbləri var. Amma əksəriyyətində bir daxili inan daxili bir inan var. Bu, bilirsiniz, inanclı camiyənin inancın fəlsəfəsi məsələsi var da. Bu da həmin İranda və İraqda olan ayətullahların məktəblərindən gələn bir şeydir. Bu, bilirsiniz, nəyə bənzəyir, Əslim? Məncə, biz Türkiyəni də tənqid edirik. Mən dini məsələlərə çox daxil olmaq istəmirəm, bu mənim sahəm deyil. Bilirsiniz, məsələn, biz bəzən iki üzlü siyasəti tənqid edirik. Məsələn üçün, tutaq ki, Türkiyənin baş naziri çox sərt dedi ki, mübarək getməlidir. Bəli. Amma Libiyada onu açıq deyənmədi və ya Suriyada indi düzü toplantılar ilə açıq deyənmədi. Bizdə də Azərbaycanın özündə də müəyyən insanlar var ki, Libiyada, Tunisdə, Suriyadakı, Suriyanı demirəm, hadisələri sərt deyirlər ki, bu dəyişir. Amma söhbət ki, Suriya və İrana çat da bir qədər ehtiyatlı mövqə tutulur. Bilirsiniz, siyasətdir də, siyasət maraqlar üzərində. Bəli, tamamilə doğrudur. Elə bizim Cənubi Qafqazda da çox maraqlı hadisələr cərəyan edir. Son zamanlar Gürcüstan, Ermənistan arasında təmaslar yaman artıb. Gürcüstan prezidenti İrəvana səfər etdi, ardından Xarici İşlər Naziri, Daxili İşlər Naziri. Bu günlərdə də bir səfərdə oldu, Müdafiə Naziri getmişdi, Ermənistanda da səfərlər çox. Gürcüstan Türkiyə və Azərbaycanın strateji müttəfiqidir. Yəni, nədən bu Gürcüstanla Ermənistan arasında belə təmaslar artıb, gediş-gəliş artıb? Bunun arxasında sizə nə deyilir? Mənimlə gəlir ki, ilk növbədə Rusiyanın Gürcüstana təzyiqi məsələsidir. Çünki Rusiya həmin təzyiqi reallaşdırma yollarından birini də Ermənistanda görür. Baxın, Gürcüstanın ciddi bir problemi var. Cavahetiya problemi. Bəli. Yəni, Gürcüstanda yaşayan Azərbaycanlılar... Üzr istəyirəm, seyircilərimizə də xatırladaq ki, biz o ermənilərin çox sıx yaşadığı Gürcüstan bölgəsində... Bəli, kompakt yaşadığı bəli. Və Ermənistanla həmsərhəd olan bir bölgədir Cavahetiya. Haradakı vaxtı ilə Mesxet türkləri yaşayıbdır və onlar deportasiya olunduqdan sonra Stalin tərəfindən ora Suriyadan, İrandan və Livandan gətirilmiş ermənilər məskunlaşdırılıbdır. Və indi bu erməni icmasının arasında ən populyar olanı ifrat milliyyətçi Daşnakistun partiyasıdır. Faktiki olaraq Cavahetiyada bugün erməni icmasını idarə eləyən Daşnakistun partiyasıdır. Və bildiyiniz kimi Daşnakistun partiyası da dövlət partiyasıdır. Yəni, Ermənistan hakimiyyətinin nəzarətində olan partiyadır. Və bu bölgəsəl proseslər yetişdikcə, yəni Suriyadan danışdıq biz, İrandan danışdıq. Mən tam açıqlığınla deyirəm ki, nə Ermənistan, nə Azərbaycan bundan sığortalanmayıbdır. Heç sığortalanı da bilməyəcəkdir. Mən buna əminəm. Ona görə ki, bu qlobal bir prosesdir. Bu, dünyada siyasətin, konsepsiyasının dəyişməsi prosesidir. Sadəcə bunun hər zaman bir məsələnin üstündə xüsusi deyənim, onun bir yolu var, dərin islahatlara getmək. Dərin islahatlara getmədən... Mən onu istisnə eləyirəm. Niyə istisnə eləyirəm? Çünki bu rejimlər heç zaman islahata gedə bilmirlər. Bunlar ən ciddi özünə təhdid kimi elə islahatı görürlər. Sonda gəlib bizə çatacaq bu islahat. Bəli, bəli, bəli. Və ümumiyyətlə, islahatın bir qanuna uyğunluğu var. Mən hesab edirəm ki, bu mənim şəxsi əminliyimdir ki, islahatçı, siyasətçi
demək, müəyyən bir, deyək ki, mənəvi mənada, ya hətta məişət mənasında bu kamikadzedir, intiharçıdır. Çünki islahatın birinci qurbanı islahatçı olur. Bu bir mənalı belədir. Amma tarixdə bunu dərk eləyən siyasətçilər olubdur ki, o yükü üzərinə götürüb, o misiyanı götürüb özü. Şərqi Avropada biz bunu çox müşahidə etdik. Polşada, Macaristanda, Çexiyada bu islahata getdilər, amma və həmin islahatlarında özlərini məhv elədilər. Çevirdilər. Onu anlayaraq getdilər. Amma anlayaraqdan getdilər. Çünki bilirsiniz, biz bəzən siyasətdən çox quru bir şey kimi danışırıq. Biz başa düşmürük ki, siyasəti yapan da insanlardır və insanlarda birində vətən sevgisi ola bilər. Və vətən sevgisini hər zaman bir abstrakt bir şey kimi təsəvvür eləmək lazım deyil. Bəzən insan çox dinç yolla hakimiyyətdən gedib, sonra öz ölkəsində adi bir vətəndaş kimi yaşamağa üstünlük verir. Niyə də yox? Axı, o da insandır. O istəyir ki, onun islahat apardığı ölkədə sabah özü də rahat yaşaya bilsin. Nəinki qaçıb gedib haradasa gizlənmək, haradasa ölmək, ölkəsində axtarışa verilmək və s. və s. Mən hesab edirəm ki, əslində o islahatçılar patriotlardır. Azərbaycan hakimiyyəti, Ermənistan hakimiyyəti patriotlar deyil. Bunlar heç zaman islahata getməyəcəklər və bununla da vəziyyətə aparıb dalana çıxaracaqlar. Buna heç kimin şübhəsi olmasın və nə Rusiya, nə İran heç kim onları müdafiə eləməyəcək, istəsə belə də eləyə bilməyəcəkdir. Dediyim kimi, bunun daxili səbəbləri var. Ona görə Rusiya bu proseslərə müdaxilə eləmək üçün bugün onun qarşısında bir Gürcüstan maniyəsi var. Bu ciddi maniyədir. Və Rusiya bu maniyəni istənilən yollarla çözməyə çalışır. Məcburam burada tarixə bir balaca ekskurs eləyim. 2008-ci ilin avqust müharibəsi zamanı təhlilçilər, strateqlər çox belə təəccüblə sual verirdilər ki, niyə görə Rusiya qoşunları Gürcüstanda Barjum istiqamətində hərəkət elədi. Əgər biz xəritə olsaydı, mən onu daha yaxşı göstərirəm. Bu nə əhəmiyyəti var? Tiflis qaldı bu yanda, bunlar getdi bu tərəfə. Qorini başa düşdük, əsas bazaydı. Bəs Barjum niyə? Bəs Barjum niyə? Məsələ burasındadır ki, Rus qoşunları həmin o yerdə bir kəşfiyyat iş apardılar və oradan Cavaxetiyə yol açmaq haqqında düşünürlər gələcəkdə. Barjom üzərində. Bəli, bunu mən istisna eləmirəm. Səbəb ondan getmir ki, Rus qoşunları eləyir bunu. Bəyəm, Ağdam Rus qoşunları işğal eləyibdir. Zəngilanı, Qubatını Rus qoşunları işğal eləyibdir. Həmin senari üzrə Gürcüstanda Cavaxetiya məsələsini alovlandırmaq, erməni separatizminə dəstək vermək, sonra həmin separatçıların adından bu bölgəni işğal eləyib Barjomini, Cavaxetiya, Asetiya kanalını açmaq. Yəni, belə desək, Qarabağ variantının, vaxtı ilə başlanan Qarabağ variantının təkrarı. Bəli, və paralel olaraq Rusiya Gürcüstanın içində öz siyasi dayaqlarını gücləndirməyə çalışır. Və bugün əsas o istinad olunan fiqur, Nino Burcanacı idi. Siz ona görə onda deyirsiniz ki, Gürcüstanın indiki hakimiyyəti məhz ona görə Ermənistanla əlaqələri intensivləşdirmək istəyir, bəlkə Rusiya faktını bir qədər zəiflətsin. Bir mənalı şəkildə. Mənim bir həftə bundan əvvəl, bir həftə yox, təxminən bir 15 gün bundan əvvəl bu xanım Burcanacı ilə bir yazışmam oldu. Özür istəyirəm, seyircilərə də xatırladaq ki, xanım Burcanacı Gürcüstanın sabiq spikeridir, parlament spikeri. Və bugün Gürcüstanda Rusiya pərəst müxalifətin lideridir. Xanım Burcanacı Kiyevdə olmuşdu və Kiyevdə müsahibə vermişdi Ukrayna televiziyasına. Həm müsahibədə bildirmişdi ki, Gürcüstanda, Tunisdəki, Misirdəki hadisələr baş verəcəkdi. Mayın 2-sinə o miting təyin eləyibdi. O, özünü prezidentliyə iddialı görür və beynəlxalq aləm də buna anlaşılan tərzdə yanaşmalıdır. Mənə Bloomberg agentliyi müraciət elədi bunu şərh eləmək üçün. Bəli. Yeri gəlmişkən orada o xarici siyasət prioritetlərini də səsləndirmişdi ki, əsas Rusiyadır. Deməli, dəfələrlə onu vurğuladı. Asetiya ilə və Cənubi Asetiya və Abxaziya ilə əlaqələri inkişaf elətdirəcək və s. Bloomberg agentliyi müraciət eləmişdi. Mən demişdim ki, bu real qiymətləndirmə deyil situasiyanı.
və müqayisə də uğursuz müqayisədir. Çünki Gürcüstan hüquqi dövlətdir. Misirlə müqayisədə, Tunislə müqayisədə. Əlbəttə, Gürcüstan ideal deyil. Amma Gürcüstan Tunis deyil. Bəli. Gürcüstan korrupsiya piramidası üzərində qurulmuş Misir deyil. Və bu da yayılmışdı bir Spülünberg agenti, çox nüfuzlu bir agenti və xanım bundan ciddi şəkildə qeyzlənib mənə böyük bir məktub yazmışdı ki, siz kimsiz ki, siz Gürcüstanla bağlı belə açıqlama verirsiniz? Mən də ona cavab verdim ki, əgər mən heç kiməmsə, niyə narahat olursunuz bundan? Bəli. Bu nə var ki? Bu geniş cavaba nə ehtiyac var? Nə ehtiyac vardı? Sadəcə olaraq öz mülahizələrimi söyləmişəm. Orada bir mənim rəyim verilmişdi, bir də Beynəlxalq Böhran Qrupunun rəhbərinin. Görünür, bu xanımı ciddi narahat eləmişdi. Çünki 2008-ci ilin avqust proseslərində də, müharibə zamanı da belə, yüzsən, bir qədər qeyri-təvəzzükarlıq çıxacaqdı. Bu Gürcüstan-Rusiya münasibətlərlə bağlı məhz mənə müraciət olunmuşdu şərh vermək üçün. Mənim şərhlərim də gəldi təsadüfdən özünü doğruldu. Bəli. Ki, nə proseslər baş verəcək və Rusiyanı orada necə çəkindirmək olar. Sözüm onda deyil. Yəni, Gürcüstan bugün çalışır, Saakaşvili hakimiyyəti çalışdığı odur ki, Ermənistanı, rəsmi İrəvanı Rusiyanın bu avanturasından çəkindirsin. Yəni, deyirsiniz ki, bu təmasından artmasında məhz bu amil deyilir. Bəli, mən belə isə, mən əminəm. Mövzu Gürcüstandan başlamış, yəni, Ərəstun bəy, siz Nina Burcanazlı'nın Ruspərəst fikirlərindən söz açdınız. Gürcüstanda üzr istəyəm, prezident seçkiləri... 12-ci ildə parlament seçkiləri, yə... prezident seçkiləri də 13-cü ildə parlament yəni, seçkiləri. Yəni, təxminən bir ildən biraz çox vaxt qalıb. Elə ola bilərmi ki, Saakaşvili'dən sonra Ruspərəst hansısa bir, Burcanadze deyə bir başqası Ruspərəst hakimiyyətə gələ bilər və əmin o Ruspərəst hakimiyyətin Türkiyə və Azərbaycanla münasibətləri arxa plana keçir. Elə bir variant ola bilərsiniz? Mən bunu istisna eləyirəm. Yəni, çünki Gürcüstan cəmiyyəti dəyişibdir. Hazır, yəni buna getməz. Gürcüstan cəmiyyəti artıq bir çox parametrlər üzrə demokratik dünyaya inteqrasiya olunmuş cəmiyyətdir və o cəmiyyət Nino Burcanadzeyə, xüsusən bilirsiniz, mən bunu xüsusi vurgulamaq istəməzdim, amma Gürcü ekspertlərdən bildiyim üçün deyirəm bunu, Nino Burcanadze kimi konkret olaraq bir figuru qəbul eləməyəcək, ən az ona görə ki, Gürcüstan ekspertlərinin hesablamalarına görə o erməni qarışıq ailədəndir və Gürcüstanda da, bəli, deyək ki, Azərbaycan Gürcü ailəsindən olan siyasətçinin şansı daha yüksəkdir. Nəinki Gürcü erməni ailəsi. Həqiqətdə də, yəni və bir də onun atasının və həyat yoldaşının çox çirkli reputasiyası var. Korrupsiya, mafiya, nəsə var, iqtisadi zəm. Yəni reallıq da bundan ibarətdir ki, əslində Gürcüstan daha çox Türkiyə və Azərbaycanla siyasi və iqtisadi əməkdaşlıqdan böyük qazanclar əldə edir. Ermənistandan ona elə bir qazancı yoxdur, nə iqtisadiyyatçı üçün, nə siyasət üçün. Yəni, bu reallıqdır. Bu günlərdə Rusiyada bir İslam komitəsi var, onun bir rəhbəri var, Heydər Cəmal. Onun bir açıqlamasını oxudum agentliklərin birindən. Söylüyür ki, güya Gürcüstan Azərbaycandakı səfirində bir xanım var, o burada Azərbaycanda nəsə bir plan hazırlayır hökuməti devirmək üçün və güya mayın axırında Londonda toplantı olacaq. Yəni, belə-belə fikirlər və sizin də dünən səhv etmemizin bir yazınızı oxudum bundan bağlı. Yəni, hiss olunurdu ki, bu Heydər Cəmalın sözləri haradansa ötürülüb ona. Çünki dəqiq bilmək olmaz mayın axırında arada toplantı olacaq və Amerikanın dövlət katibi nə deyəcək? Nə deyəcək? Yəni, bu nə məsələdir? Kimsə deməli Azərbaycanla da Gürcüstan arasını vurmaq istəyir, belə çıxır. Burada Gürcüstana, bəli, həmin o təzyiq var, Rusiyanın Gürcüstan siyasətinin tərkib hissəsinin elementləri görünür burada. Digər tərəfdən hesab edirəm ki, Heydər Cəmal, ümumiyyətlə, yaxşı olardı ki, o bacardığı işlə məşğul olsun. Onun bu yaydığı fikirlər bəlkə heç özü də bilmir nəyə xidmət eləyir. Mən bu əminliyim yoxdur ki, onu başa düşür. Əlbəttə ki, Rusiyada İslam Komitəsinin sədri bu bir mənalı şəkildə Rusiyanın xüsusi xidmət orqanlarına bağlı adamdır. Başqa cür ola da bilməzdi. Və Heydər Cəmalın ömrü boyu əməkdaşlıq elədiyi adamlara baxın. Müammar Qəddafi və bu qəbildən olan müxtəlif diktatorlar və Rusiya rəsmi siyasətinin buna yaşıl ışığı olmasaydı, o ömründə bunu eləyə bilməzdi. Mənə gəlir ki, o məlumatı kimsə sızdırıb ona, sızdırıb bir qədər belə
qeyri-adi səslənir. Açıldı, təlimat verirlər. Təlimatlandırıblar ki, nəyi deyəcəksən, nəyi deyəcəksən, nəyi deyəcəksən. O da tapşırığı yerinə yetirir. Əslində bu şeylər politoloq məlumatı deyil. Bunlar daha çox kəşfiyyat xarakterli politoloq ehtimal irəli sürə bilər. Amma deyə bilməz ki, 29-u Londonda adından və Azərbaycanda dövlət çevrilişini Rusiya, Gürcüstandan Giga Bakeriya rəhbərliyi eləyəcəkdi. Gürcüstanda parlament konkret adlar seçir. Yəni mən hesab edirəm ki, burada iki məqam var. Birinci məqam dediyim kimi Gürcüstana təpkiləri gücləndirməkdir. O cümlədən Bakı-Tiflis münasibətlərinə xələl gətirməkdir. İkinci məqam demək bu məlumatı sızdırmaqdır. Onun nəyə xidmət elədiyini o sızdırmanın güman eləm zaman göstərəcəkdir. Amma hər halda siz demiş, bu politoloq məlumatı deyil. Ərəstun bəy, maraqlı söhbətə görə sizə minnətdarlığımı bildirirəm. Hörmətli seyircilərə də xatırladıram ki, bugünkü proqramda biz çox geniş əhatəli bir mövzulara toxunduq. Suriyadan danışdıq, İranın rolundan danışdıq, Cənubi Qafqazdakı son proseslərə toxunduq. Yəni, bugünkü müzakirədən də çıxan nəticə odur ki, siyasi təlatümlərdən qurtulmağın yeganə yolu dərin islahatlara başvurmaqdır. Sağ olun, gələn görüşlərə. Sağ olun.